Bu halk sizi orada 3 ay barındırmayacak. 3 yıl yok, 13 yıl yok, hem 30 yıl yok. 3 ay ömrünüz var. Aslında geçen yıl gitmeliydiniz noyabrda. Yani bu yıl noyabrda gitmeliydiniz aslında. Bu İsrail savaşı, müəyyən dərəcədə respublikaçılar Trump'ın işlərə burnu soxması, bir balaca qlobal güclər arasında tember dəyişdi, narazılıq oldu, nələr. Elə bir şey Rusiya razılığa getmək istədi. Ən azından başqa söhbətlər var ortada. Amma gördülər yox, alınmadı. F-16'lar da gəldi. 34 milyardlıq 4 dənə Ukraynaya yardım layihələri təsdiq edildi. Dalına 61 milyard F-16 gəldi, gəmilər vuruldu. Nələr, nələr, daha nələr? İlham Əliyev, 3 ay vaxtım var. Yalanlar oyunca da oynamaq üçün. Vəssalam. Xalq ayağa qalxacaq. Xalq ayağa qalxacaq. AXCP avangarda olacaq. Orada müsavat zadı vızqır deliyin oradan ana. Yaxşı oğlanlarına can qurban. Amma rəhbərliyini vızqır deliyin. AXCP. Hökumətə heç kimə şərikliyi eləməyin. AXCP avangard olacaq. Avropadakı sağlam qüvvələrin Amerika Qərblə çox ciddi irtibatlarından dolayı, yəni ona biz mühacir hökuməti deyirik. İstərsə bizim tərəf, istərsə Qənimət bəy tərəf, hər iki tərəfdə varıq. Və koordinasiyalı şəkildə İlham Əliyev yıxılacaq. Sonra namizədliyimizi verəcəyik. İlham Əliyev yıxandan sonra hökuməti çox güman ki, çox güman ki, Qərbin istədiyi adam cəbhə kim olacaq, Milli Şuraçım olacaq, mən mi olacağım, Avropadan kimsəm olacaq. Keçid hökumətini başında olacaq. 2-3 il deyək, 1 il deyək. Və səs vermənin vaxtı təyin ediləcək ki, məsələn, filan ildə, filan tarixdə demokratik seçimə, demokratik səs verməyə şərait yaradacaq. Orada mən də mən də namizədliyimi verəcəm, Əli Kərimi də verəcək, başqası da verəcək, başqası da verəcək, hər kim verir versin. Vəssalam. Xalq kimi istəsə, onu da xalq seçəcək. Vəssalam. Vəssalam. Dəyərli vətəndaşlar. Qurtarı getdi. Amma yalandan müxalifət düzəldim. Yalandan oyun çıxardım. Bunun hamısı mənasız şeylər. Vəssalam. Onu da bilin ki, mən özümə də bələdəm, xalqıma da bələdəm, arxamda olan gücə də bələdəm. Ya prezident mən olmalıyam, ya da prezidenti ən böyük təbliğatını mən aparmam. Ən qabaqda o kişini o kürsüyə çıxardan, o bayrağı estafetə çatdıran ən qabaqda gedən mən olmalıyam. Vəssalam. Qabil hər bir evdə sevilir. Özünü tanıyan, xalqın ağlı başında olan, dındılı, dündüş olmayan hissəsi hamı Qabili sevir. Hamı Qabilə inanır. Biz bunu bilirik. Və gecə gündüz zəhmət çəkirik. Qabil və Qabil sevənlərlə sağ olun sosial mediada hər yerdə. İnşallah biləsiniz ki, hökumət özümüz gələcək. Bundan əmin arxayın olun. Qaldı ki, kiməsə baxırsınız, elə bilməyin ha, Qabilə bundan üzü yola danışır. Ondan üzü yola. Qabil üzü yola adam imiş. Bir qələmdə qardaş dediyim bloqerləri maraqlarımıza zidd oldu. Necə üzərindən xətt çəkdim? Əli Kərimlinin yeri gələndə necə qınadım? Necə qınayıram? Kim olur olsun? Kim olur olsun? Mənim xalqımın maraqları ən üst səviyyədə olmalıdır. Mən əlbəttə birinci dünyanın marağıdır. Dünyanın nizamıdır. İkinci o dünyanın içinde benim halkımın maraqları en yüksek seviyede. En yüksek seviyede olmalı. Vessalam. Değerli vatandaşlarım sağ olun. Salamat kalın. Her zaman diyelim 2 saat geçmesin ama bugün de uzandı. Çenemiz kızdı. Uzandı efir biraz. Her neyse sağ olun salamat kalın. Qabildən düzünə. Qabildən düzünə. Qabildən düzünə. Qabil şəxsi maraqlarını heç vaxt ön plana çıxartmayıb. Heç vaxt.
Qabil ancaq xalqın maraqlarını ön plana çıxardı. Xalqın maraqları qurtardı getdi. Şəxsi maraqlarım ön planda olsaydı, malicə də alıram ki, fəhləlik eləməzdik. Hamballıq eləməzdik. Dəyərli həmvətəndən, dəyərli soruq. Gecəmiz, günüzümüz yoxdur. Həm burada çalış, həm harcısa çalış. Ona görə biləsiniz ki, şəxsi maraqlarımı düşünsəydim, ən yüksək, ən lüks həyat tərzi yaşayırdım mən. Ən lüks həyat tərzi. Nə sağ olun, salamat qalın. Allah sizi var eləsin.